Salam əziz müəllimlər, tələbələr, abituriyentlər, bu videonu izləyən hər kəs. Bugün belə bir qərara gəldim ki, sizinlə çox əksər insanlar tərəfindən yanlış anlaşılan sözləri müzakirə edək, onların cümlədə istifadəsini, hər hansı nitq hissəsinə aid olmasını aydınlaşdıraq. Zəhmət olmasa 10-cu sinif dərsliyini açın və səhifə 103-ə baxaq. Çünki bu sözlərdən bəziləri, bir neçəsi səhifə 103-də öz əksini tapmışdır. Gəl, indi baxıq sözlərə. Əlavə olaraq onu demək istəyirəm ki, bilirsiniz, artıq kurikulum sistemidir. İstər müəllimlər, istər abituriyentlər, magistrlar artıq ənənəvi sistemlə deyil. Yəni, ənənəvi sistemdə düşən tutalım 25 sualın və yaxud magistrlar üçün, müəllimlər üçün də 40 sualın 90% qrammatika ilə bağlı idisa, artıq bu elə deyil, yəni 50-50-yə düşür. 50% qrammatik bazaya önəm verilirsə, 50%-ində artıq definitionlar, meaninglər, mənaları, sinonimləri, antonimləri, cümlədə düzgün istifadəsi nəzərdə tutulur. Çünki belə baxanda bu doğru fikirdir. Nəyə görə? Çünki ingilis dili təkcə qrammatikadan ibarət deyil ki, ümumiyyətcə dil təkcə qrammatikadan ibarət ola bilməz. İngilis dili 4 hissədən ibarətdir. Qrammatika, danışıq, yəni speaking, listening və writing. Bizim də müəyyən qədər söz bazamız olmalıdır ki, bunların doğru yerdə, doğru zamanda istifadə eləyə bilək. Və əvvəlki videolarda da qeyd elədiyim kimi sözü, mənasını, düzəməlli istifadəsini, dəqiq yerdə istifadəsini bilmək istəyiriksə, biz onun cümlədə istifadə eləməliyik. Baxıq indi. Affect and effect. Affect ilə effect sözünün fərqi nədədir? Affect sözü əsasən fel kimi çıxış eləyir. Əsasən dedim, tamamilə demədim ki, yəni 90% hallarda fel kimi çıxış eləyir. İsim kimi də çıxış eləyə bilər. Amma bizə indi fel olan bölməsi lazımdır. Fel kimi çıxış lazımdır. Effect sözü. Effect sözü isə əsasən isim kimi çıxış eləyir. Əsasən. Amma fel olması da istisna deyil. 10-cu sinif dərsliyində bunların affect sözü fel kimi verilib. Yəni, bizə lazım olan bunun fel kimi istifadəsidir, affect sözünün. Effect sözü isə isim kimi istifadəsi lazımdır. Gəlin, bunlar arasındakı fərq nədən ibarətdir, onlara baxaq. Affect sözü, bura baxaq, affect. Affect sözü fel olub təsir etmək deməkdir. Sinonimlər impact, influence. Misal üçün, long flights can affect your blood circulation. Uzun uçuşlar, yəni uzun müddətli təyyarədə uçmaq sizin qan dövranınıza təsir edə bilər. İkinci, my illness will affect my examination results. Mənim xəstəliyim, mənim imtihan nəticələrimə təsir göstərəcək. Üç, my savings affect where I travel. Mənim pulum, yəni yığdığım pul, qırağa ayırdığım büdcəm, mənim hara səyahət eləyəcəyimə təsirini göstərir. Yəni, hələ bilmirəm də hara səyahət eləyəcəm. Məsələn, ola bilər ki, tutalım ki, Azərbaycan bölgəyə gedəm, daha az pulum varsa, çox pulum varsa isə xaricə gedəm, məsələn, ABŞ-a gedəm və yaxud biraz daha büdcəm aşağıdırsa, ABŞ-a getməyim, tutalım ki, Türkiyəyə gedim. Yəni, hələ bilinmir təsiri. Amma effekt artıq rezultdur. Yəni, nəticədir. Artıq olub bitib. Məsələn, gözün qabağındadır da təsiri. Məsələn, have you noticed any effects since you changed diet? Deyir ki, dieti dəyişəndən bəri effektini, təsirini görmüsən. Qaydaq. Aha, burada da şəkil verilib. Effect və effectin şəkildə baxanda da aydın olur. Effect odur ki, yağış yağır. Yağış nə edir?